Xəbər verdiyimiz kimi, Azərbaycanda bəzi müğənnilərin efirlərə çıxışına qadağa qoyulduğu ilə bağlı siyahı yayımlanıb. Efirə çıxışına qadağa qoyulan müğənnilərlə bağlı aparıcı Tariq Əliyev də Instagram səhifəsində paylaşım edib. Bu çıxan siyahı hələ tam deyil. Bəzi müğənnilər sevinməsin. Bildiyimə görə ikinci siyahı da tezliklə çıxacaq. Paylaşımda qeyd olunub. Qeyd edək ki, ötən gün Tariq Əliyev aparıcısı olduğu Tarixin bir günü proqramının canlı yayımında tamaşaçıları ilə vidalaşıb və Space TV-dən getdiyini açıqlayıb. Bəli, efir qadağaları var. Və hətta ora bəzi aparıcılar da əlavə olunub. Bəli, müğənnilərə efir qadağası var, lakin bu qadağa siyahıda olan bütün müğənnilərə aid deyil. Həmin siyahıya bəzi aparıcıların da əlavə olunduğu deyilir. Sadəcə onu deyə bilərəm ki, bu qadağaların millətimiz üçün çox xeyri olacaq, xüsusən də böyüyən oğlan uşaqlarımızın gələcəyi və tərbiyəsi baxımından. Bu sözləri meyxanaçı Akşin Fatih bəzi müğənnilərə qoyulan efir qadağası haqqında danışarkən deyib. Meyxanaçı iddia eləyib ki, televiziya məkanında yalnız iştirakçı siyahısı deyil, həm də geyim məsələsi ilə bağlı ciddi dəyişikliklər gözlənilir. Məlumata görə efirlərə geyim senzurası da gəlir. Çünki bəzi kişi müğənnilər Azərbaycan kişisinə yaraşmayan, hətta qadın geyimini xatırladan tərzdə səhnəyə çıxırdı. Bəzi qadın müğənnilər isə demək olar ki, gecə geyimini xatırladan libaslarla efirdə görünürdü. Belə bir senzura tətbiq olunsa açığı çox sevinərəm. Bu da qüvvəyə minsin bunun senzura çox sevinərəm. Fərqi yoxdur, istər xalq artisti olsun, istər sıradan müğənni olsun. Bu senzuralar hamı üçün keçərli olacaq.